Mehriban xanım Əliyevaya. Mən öz oğlumla bağlı sizə müraciət eləmək istəyirəm. Deməli, oktyabrın 1-i 2018-ci il günorta radələrində Binə qəsəbəsində dəmir yolunda bir qaza olmuşdu. O avtobusun sürücüsü mənim oğlumdur, Əlixan Şirəliyev. Həmənki günü cənab prezident və sizin xanımınız, Mehriban xanım, çox xahiş edirəm, mənə diqqətlə dinləyəsiniz. Həmənki günü mənim oğlum reisə çıxıb, iki reis deyib ki, bəs xahiş edib oğlandan çıxıb reisə ki, bir yəni maddiyyət cəhətcədə kömək olsun. Çünki xəstə idi, neçə gün idi, yatırdı. Və həmənki günü qəzanın olmağının günahkarı, mən demirəm mənim oğlum günahkar deyil, günahkardır. Amma bütün günahı onun boynuna atmağa mən istəmirəm. Mən düzün deyirəm ki, mənim oğlumun günahı var. Amma orada sonra günahkardır dəmir yolu, birincisi. İkincisi, dəmir yolu nəzarət... Hörmətli Kanal 1 internet televiziyasının izləyiciləri və Azərbaycan xalqı, bizim kanal artıq 2 aydır ki, maliyyəsiz şəkildə efirini davam etdirir. Bugünə kimi demək olar ki, siyasi səhnədən uzaq olaraq yalnız Azərbaycan vətəndaşlarının problemini çəkərək ictimailəşdirmişik və bir neçə şəxsin də probleminin həllində müsbət rəyləyiş əldə etmişik. İndiyə kimi siyasətçilərin hər hansı bir dövlət orqanının bizlərə göndərdiyi təklifə hə deməmişik və yalnız uca Azərbaycan xalqının yanında olmuşuq və bugündən sonra da sizlərin yanında olacağıq. Lakin haqqı pozulmuş Azərbaycan insanının yanına gedib onun problemini işıqlandıra bilmirik. Buna səbəb isə kanalın maliyyəsinin olmamasıdır ki, bu da artıq bizi çıxılmaz vəziyyətə salıb və hər gündə salmaqda davam edir. Sizlərdən xahiş edirik ki, iyanə olaraq bizim kanala yardım edin. Haqqı pozulmuş, hüquqları əlindən alınmış insanların yanında ola bilək. Çox təəssüf ki, ölkədə demək olar ki, dövlət kanallarının hamısı xalqın yanında deyil. İnternet televiziyaların proqramlarının 80% siyasi fəaliyyətlə məşğuldur və belə olan halda demək olar ki, yalnız xalqın içində olan, xalqla birbaşa təmasda olan kanal bir internet televiziyasının yaşamasına yardım edin. Yardımın böyük kiçiyi olmur. Əziz xalqımız, bizimlə olduğunuza görə hər birinizə təşəkkürümüzü bildiririk. Zarət eləməyib o həmən o yola. Şlaqban açıq olub. Oranın işçisi yerində olmayıb. Şlaqban açıq olub. Vazduşna siqnal olmayıb. Orada bir kresik var, dəmir yolunda olur. O yoxdur. Həmənki günü oranın işçisi də oranı qoyub kiminsə ümidinə gedibdi. Bir xeyli öz iş yerindən aralı oturub, haradasa çay içirmiş, kimləsə söhbət edirmiş. Və eşidib bu moment ki, poiz gəlir, qaça-qaça gəlib, yalandan əli ilə tərpədib, maxat eləyib ki, bəs canlı, poiz gəlir, saxlayın, amma uca gec olub. Niyə? Niyə vaxtında o dəmir yolunun yan yörəsində obyektlər var? Niyə vaxtında onları yığışdırmadılar? Cənab prezident, Mehriban xanım, sizin çox şeydən xəbəriniz yoxdur, sizə düzgün məlumat vermirlər, qurban olun, məni yaxşı-yaxşı dinləyin. Dəmir yolunun əhatəsi obyektlərlə, daş maşınları ilə, qum maşınları ilə dolu və o dəmir yolunu zəhd ediblər. Maşınlar keçəndə hətta dəmir yolunu görmürlər. Priyezi keçəndə görünmür dəmir yolu ki, burdan vagon gəlir, burdan elektriçka gəlir, nə gəlir, heç nə görünmür da. Həmənki günü də mənim oğlum o yolu keçəndə şlaqban açıq olub. Bir balaca əl işi boyda orada şlaqban var. Və o da örtülü olmayıb, açıq vəziyyətdə olubdur. Oğlum da deyir ki, mama, yol açıq idi. Mən o ilə çox mübahisə apardım bu barədə. Deyir ki, mama, yol açıq idi. Açıq idi deyə mən keçdim. Və dəmir yoluna çatanda, sola baxdım ki, yol açıqdı. Sağa uca baxanda gördüm, poiz çatdı mənə. Çatdı mənə, gördüm deyir, özümü itirdim deyir. İyi, ayağımı tormuza da basmadım. Tormuza da basmadım deyir. Və poiz gəldi deyir, dəydi mənə. Çatdırmadım, yəni özümü itirdim. Poiz sadəcə bir az toxunub avtobusun qırağına, iyi sürüyüb aparmışdı avtobusu. Amma hər şeyi mənim boynuma atla, mənim oğlumun günahı burada var yenə deyirəm, demirəm yoxdur. Sadəcə günahı olan dəmir yoludur. Dəmir yolunun işçisidir. Avariyaya qədər o yolları, həmən o dəmir yolunun əhatəsi, İllah ki, sağ tərəfi, bütün obyektlər, mağazinlər birəm yapışıb reislərə, daş maşınları, qum maşınları yapışıb reislərə yolu görmək olmur. Qətiyyən, gedən də sağ yol,
Sol yol heç ora boşdur da, yəni sağ yol qətiyyən görülmür. Poiz gəlsin, sternalar gəlir, gedir, yol görünmürdü. Nə balaca maşınlarla keçəndə, nə böyük maşınlarla. Yəni o oralar o satılıb camata. Halbuki ora dəmir yoluna bir neçə metr aralı heç nə olmamalıdır. Nə ev, nə hasar, nə mağazin, heç nə də. Amma oralar satılmışdı camata. Deyə o yollar görünmürdü, bağlı idi. Sonramdakı dəmir yolu bilirsiniz nə bərbad gündə idi. Siz oranı bilmirsiniz, cənab prezident, siz bilmirsiniz dəmir yolu nə gündə idi. Oranın işçisi, orada bir neçə nişan yox idi ki, burdan poiz gəlir, gedir, yox idi. Şlaqban, demək olar ki, yarım metrədən də balaca idi. Şlaqban yox idi. Şlaqban nə açılırdı, nə bağlanırdı. Balaca bir damcı belə şlaqban qalıb orada, vəssalam. Necə bu hadisə baş verdi? Oranın işçisi də, ora işçisi də yenə deyirəm, həmənki gün yerində olmayıb. Yerin verib kiməsə gedib çay içməyə, şeş-beş oynayıb, domino oynayıb, bilmirəm, yerində olmayıbdır. Avariyadan sonra, inanın Allaha, indi oranı bir yaxşı düzəldiblər. Krestik qoyublar ki, dəmir yoludur bu. Sonra canım sizə desin, şlaqbanları 5 metrdən çox bu yana uzadıblar, 5 metrdən çox bu yana uzadıblar. İndi poizin gəlməyinə 5-10 dəqiqə qalmış, vazduşlu siqnal səs verir, yollar bağlanır. O qədər ki, dəmir yolu paka poizlar gəlib keçənə qədər. Sternalar gəlib keçənə qədər, ondan sonra açırlar. Bunu vaxtında eləyə bilərdilər də. Hətta oranın işçisi qayıdıb deyib ki, televizirdə çıxış elədi, mən bu bayraqlarla avtobusun qabağını saxladım, yalandı. Mən 30 neçə ildir bu binəyə gəlin gəlmişəm, mən hələ görməmişəm orada oturan işçinin əlində bir bayraq olsun. Görməmişəm, yalan deyil. Avariya olandan sonra dəmir yolu gətirdi, o bayrağı da verdi oranın işçisinə, onu da öyrətdi ki, bunu belə deyərsən, belə deyərsən. Elə bir şey olmayıb, olmayıb. Orada video siyonkalar var, xayiş edirəm, mənim özümdə də var. Tələb eləyin onları, araşdırın onları. Saytlar, bütün televiziyalar bar-bar bağırır, bu narkotik adiyyatçısıdır, bu psixotrop dərman qəbul edib, niyə yalan deyirsiniz? Mən neçə ildir burada bu kətdə yaşayıram, hələ indiyənə qədər bir kəs mənim övladlarıma deməyib. And olsun Allaha, deməyiblər ki, sənin övladın belə pisdir, mənim övladlarım nümunəvi övlad olublar bu kətdə. Heç bir vaxt onların adına pis söz deyilməyib, mənə o qədər yer eləyib, nahaq danışmaqları. Sonramda ki, Vaqif Əsədov televizorda deyir ki, narkotik qəbul edib, nə bilim, bu psixotrop dərman qəbul edib. Ay Vaqif Əsədov, mənim oğlum elə şeylə məşğul döyür, danışanda düz danış, qanunu bilmirsən, get qanunu öyrən yenə. Get sən qanunu öyrən. Özün də qayıdıb demirsən ki, o bir dəfə avariya eləyib, adam öldürüb, məhkumluq olub, sən get qanunu öyrən 263.1-i ilə mənim oğlum məhkəməyə düşüb, həbs olunub, amnistiyə düşüb, mənim oğlum çıxıb, adam öldürməyib. Sadəcə bir neçə dənə maşın əzmişdi. Vəssalam, qanunu bilmirsənsə get qanunu öyrən, sonra gəl vəzifədə işləsən. Yalan danışma yine. Yalan danışma. Allahı yaddan çıxartma. Sənin də övladın var. Sonra da ki, deyirsən ki, psixotrop dərman qəbul edib. Mənim oğlumun oynaqları ağrıyır. Xəstədir. Başı ağrıyır. Malicə oluna bilmirik. İmkanımız yoxdur. Yoxdur da. Birdən oğlumun əlinə baxıram mən. Baxırdım. Mənim yoldaşım neçə ildir mebel fabrikində işləyib. 40 ilə yaxın. Çox gözəl sənətkardır. 4-5 ildir ki, onun gözlərinə qara su gəlib. O görmür. Günüzlər belə gedər, gecələr qətiyyən görmür və işdən çıxıb oturub evdə. Bizim vəziyyətimiz çox pisdir, çox. Kiraya qalan adamıq, işləyənim yoxdur. Oğlumun gündəlik gətirdiyi 10 manat, 15 manat, 5 manat, 3 manat, 8 manat o pula baxırdıq biz. Mənim oğlum haradan pul gətirib gedib narkotik alır, narkotik qəbul edir, psixotrop dərman qəbul edir, nə ilə alır onu? Onun 2 dənə balası var, bir oğlun 3 yaşı var, biri də 2 aylıqdır. Sizin xəbəriniz var mənim ailə vəziyyətimdən? Xəbərimiz yoxdur. Amma sizin qohumlar, ay Vaqif müəllim, şəxsən sənin qohumun, mənim ailəmi yaxşı tanır ki, biz nə vəziyyətdə yaşayırıq? Allahı yaddan çıxartma yinan.
Unutma yine ki, Allah başımın üstündədir. Mənim imkanım yoxdur, mənim oğlumun sümükləri ağrıyır. Oynaqlarında problem var, ağrı kəsici içir. O demək deyir ki, mənim oğlum psixotrop dərman içir. Mənim imkanım yoxdur, müalicə edə bilmirəm. Sənin imkanın var, səni xaricdən tutmuş Bakıya qədər, sənin bizneslərin, sənin pulu balta kəsmir. Özün bilərsən, öz zəhmətində, hər nədir. Amma mənim yoxumdur, müalicə də oluna bilmirəm. Ona görə məcburam, mən də oğlumla bir yerdə ağrı kəsici tez-tez qəbul edirik. Çünki yenə də deyirəm, təkrar olmasın, biz müalicə oluna bilmirik. Amma o demək deyir ki, mənim oğlum narkotik qəbul edir, ay nə bilim, psixotrop dərman qəbul edir. Avariya olan günü onu qolun gipsə qoyublar, sonra da dava dərman ediblər. Bəlkə də elə ona vurulan dava dərmanın tərkibi də çıxıb analizində. Deyirsiniz ki, bəs o dərman qəbul edib. Niyə yalandan deyirsiniz? Bilməyə-bilməyə, niyə yalan deyirsiniz, şər atırsınız, həbs olunub, adam öldürüb, ikinci dəfə deyirsiniz, belənçi idi. Ondan sonra bütün saytlara düşüb ağızlarına, bütün jurnalistlər, bütün televizor bar-bar bağırır, yalan dediyimiz məlumatlar gedib prezidentə qədər çıxıb ki, mənim oğlum bəs belə bir yolun adamıdır. Yalan danışmayın, Allahdan qorxun, övladınız var, başınıza gələcək. Vaqif Əsədov, şəxsən, mən sizi məhkəməyə verəcəyəm o jurnalistlərlə bərabər. Mənə vurduğunuz maddi mənəvi ziyanı mən sizdən tələb eləyəcəm. Çünki yalan çox danışmışsınız. Mən şəxsən binədə utanıram cəmaat işinə çıxmağa. Sizin dediyiniz sözlərə görə. Heç kəsin mən inandı. 5-i inanır, 15-i inanmır o sözlərə. Ayıb olsun sizə, mən heç sizi elə bilməzdim. Bilmədiyiniz, qanundan xəbəriniz yoxdursa, bilmədiyiniz sözü televizorda danışmayın. Jurnalistlərə deməyin. Yalandan məlumat verməyin bu insanlara. Bilirsiniz, bu dəqiq insanların psixologiyası elədir ki, 5-i inanır, 10-u inanmır, 15-i inanır, 20-si inanmır. Hansını mən inandırım, hansının ağzından vururum ki, ay balam, bu yalan deyir. Vallah bu yalandır. Axı, inanmırlar. İnanmırlar. Şəxsən siz bizə elə ziyan vurmuşsunuz ki, o sözlərinizlə çox bizə təsir edir, mənə də, yoldaşıma da, ailəmə də. Siz düşünmürsünüz ki, onun balaları var, onun ailəsi var, ayıbdır. Biz cəmaat içində, mən haradasa yaşamıram, mən kətdə yaşayıram, hara çıxıram tanıdığım adamlardır. Ayıb deyil sizə, ayıb deyil, mən şəxsən Vaqif müəllim, sizi mən məhkəməyə verəcəm həmən o jurnalistlərlə ki, bizim barəmizdə, mənim oğlumun barəsində nahaq yalan sözlər demişsən, sən onlara cavab verəcəksən. Sən onlara cavab verəcəksən. Çünki sənin pulun var, müalicə oluna bilirsən vaxtı-vaxtında. Can ağrın nə olduğunu bilmirsən, amma bizim yoxumuzdur. O demək deyir ki, elə sən kim sənə nə dediyi, qırağdan çox söz deyəcəklər. Özün araşdırıydın, dövlət yol polisisən də sən, araşdırıydın qanunu. Nizami rayonunda olub, məhkəmədə, Sabınçı rayonunda olub da bizim məhkəmə. Bir müraciət eləyidiniz, görəyidiniz ki, nə ilə bağlı mənim oğlum həbs olunub. Həbs olunub ya yox. 10 gün müvəqqəti saxlama dərizxanada yatıb, çıxıb. Amnistiyə düşüb mənim oğlum. Adam öldürsəydi, yəqin ki, onu 10 gün, 15 günü heç kim bıraxmazdı. Bəhsinin yalan danışdınız. Mənim son sözümdür, cənab prezident, sizə üzümü tutub deyirəm, bir ana kimi. Bir imkansız ana kimi, çox xahiş edirəm, bu jurnalistlərə bu qədər qoylə verməyin, qurban olun, bir olur, beş də qoyurlar üstünə, yalandan deyirlər mənim oğlumun barəsində, o sözlərin hamısı yalandır. Mən çox xahiş edirəm, mənim oğlumun barəsində ədalətli hökum çıxsın, kiminsə yükünü mənim oğlumun belinə qoymasınlar, dəmir yolunu araşdırın. Burada bu söhbətdə dəmir yola yaxasını tamam çəkir qırağa. Tamam çəkir, amma aslanmı sırf dəmir yolunun günahı çoxdur, işçi yerində olmayıb, şlaqban açıq olub, xəbərdarlıq siqnalı olmayıb, bu da yolu keçib. Neynəməliydi? Mən də olsaydı, mən də sürücəyəm. Yolu düz ki, açıqdır, yol keçirəm. Bu da yolu keçib. Çox xahiş edirəm, cənab prezident, sizdən, yoldaşınızdan artıq dərəcədə mənim oğlumun işinə xahiş edirəm, göstəriş verəsiniz, ədalətlə baxsınlar. Onun cəzası nədir, o verilsin. Siz elə bilirsiniz, mən əzab çəkmirəm, o ölənlərin, ailələrin, elə bilirsiniz, fikirləşmirəm. Mən bir Allah bilir ki, mən nə çəkirəm. Orada bir cavan uşaq ölüb, 13 yaşında. Orada biri rəhmətə gedib, 56 yaşında. Bir cavan oğlan ölüb, 30 yaşında. Mənə o qədər təsir edib bunlar.
Allah bilir ki, mən necə əzab çəkirəm. Xahiş edirəm, oğlumun barəsində ədalətli hüküm çıxsın. Siz özünüz şəxsən bu işlə maraqlanasınız. Maraqlanasınız. Qoy, onun bunun yükünü də mənim oğlumun boynuna atmasınlar. Xahiş edirəm sizdən. Onu heç olmasa iki körpü balasına bağışlayın. Mən anası heç. Çünki onun balaları biri 2 aylıqdır, biri də 3 yaşı var. Minnətdarım sizə. Çox sağ olun.